talebelerimiz çok mutlularla koymak istiyorum. Hatta şairimiz burada. Kıvılcım ocağın bağrından kopar. Odun mühabbeti köz dilindedir. Himcim ki piçalma işare eyhan bakış dilindedir, göz dilindedir. Kehliyim dilinde daş danışır, daş. Gəmin əsəridir gözümdeki yaş. Bizim dilimizde ne var ki kardeş, ne varsa Tanrı'nın öz dilindedir. Güzeller danışar melek dilinde. Melekler danışar felek dilinde. Yazın teraveti çiçek dilinde, kışın soyuğunu buz dilindedir. Hazır laylaları dodaklar sever. Şirin nermeler kulaklar sever. Karın ağırlı uşaqlar sever, ilahi sevgiler kız dilindedir. Üdürəməz köhləni yorulmaz atı, nağıldı dastandı ömrü hayatı, Zəlimxan nə desə qoşma bayatı, Zəlimxan nə desə saz dilindedir. Saz dilində, söz dilində, ruh dilində, sevgi dilində, Məhəbbət dilində, Azərbaycan dilində, Türk dilində, Gənclik dilində, Qafqaz Universitetinə salamlar. Allah insanı dünyaya gətirəndə her insana bir vazife verir ve o verdiği vazifeyle insanı imtihana çekir. Ben dünyaya gelende bana sözü ehtibar elədi. Göze görünmez Allah'ın yeryüzünde göze görünmez möcüzəsinin adı sözdür. O göze görünmez, bu göze görünmezin hünerinden bu dünyanı idare edir. Ve bana belə gelir ki, şairler dünyaya sözlə dünyanın şəklini çəkmək üçün gelir. Şəkil çəkmək istəyirəm. Gəl şəkilini çəkin dünya. Rəssam olmaq istəyirəm. Gəl şəkilini çəkin dünya. Əlim oynasın rənginlə. Ruhum gəlsin ahənginlə, çirkininlə, qəşənginlə, gəl şəkilini çəkin dünya. Sularında axan mənəm, pəncərəsən baxan mənəm, rəngi rəngə yaxan mənəm, gəl şəkilini çəkin dünya. Xahiş edirəm, pıçıltı olmasın. Gözümdəki nəmi çəkin? Qəlbindəki qəmi çəkin, tufan çəkin, gəmi çəkin, gəl şəkilini çəkin, dünya. Aslında mən də səs çatıram ya. Onda ehtiyat yoxdur. Bizim TV-yə. Hə, televiziya üçün, olar. Çünki mən səsim arxayınam, ona görə deyirəm. Gözündəki nəmi çəkin. Qəlbindəki gəmi çək, qəmi çəkim, tufan çəkim, gəmi çəkim, gəl şəkilini çəkim dünya. Can əriyib taxta qalıb. Papağa bax, mıxta qalıb. Gönə bax, dabbaxta qalıb, gəl şəkilini çəkim dünya. Yek verənsən, şeş alansan. Beş verib 15 alansan, quzğun kimi leş alansan, gəl şəkilini çəkim dünya.
Dəhnən ilə, arxın ilə, tez-tez dönən çarxın ilə, sevgin ilə, qorxın ilə, gəl şəkilini çəkim, dünya. İblis mələk hürri qılman, yarı iblis, yarı şeytan, gəh kafərsən, gəh müsəlman, gəl şəkilini çəkim, dünya. Biz bircə bəndə sevirmisən, neçə saray devirmisən, məni şəkilə çevirmisən, gəl şəkilini çəkim, dünya. Yumşaq, yoxsa sərt göstərim. Namərd, yoxsa mərd göstərim. Özün boyda dərd göstərim. Gəl şəkilini çəkim, dünya. Bir könül dikə bilmədim. Səninlə əkə bilmədim. Dərdini çəkə bilmədim. Gəl elə, gəl şəkilini çəkim, dünya. Gəl şəkilini çəkim, dünya. Dünyanın şəkilini çəkə-çəkə 60 illik ömrə gəlib çatmaq məqamında əlimi keçirdim kəmərin toqqasına, başımı qaldırdım keçmişə sarı, gördüm ki, dünyanın şəkilini çəkə-çəkə mən elə öz şəkilimi çəkirəmmiş. Çünki insan Allahın yerdəki surətidir. Mənlə insanı çəkirəmmiş və gözümü açdım, Qars, Ədirnə, İzmir, Bursa arası, gözümüzün işığı, bağrımızın parası Anadolu məmləkətini gəzdim, ulu babalarımızın müqəddəs ruhu uyuyan Türkistanı, Rus, Bolşevik, Sovet rejimlə 77 yerindən parçalanmış müxtəlif adlar qoyulmuş, Ana və müqəddəs Əhməd Yəsəvinin uyğuduğu böyük Türkistanı gəzdim. 50 milyonluq Cənubi Azərbaycanı gəzdim. Dünyanın hər yerinə baş vurandan sonra gördüm ki, mən artıq Borçalıda, Bolnis rayonunun Kəpənəsi kəndində, Yusuf müəllimin ailəsində doğulan Zəlimxan deyiləm. Mən bütün dünyanın hər yerində varam. Yerdə mənəm, göydə mənəm, haqda mən, saraydayam, daxmadayam, damdayam. İşığımla, yağışımla, odumla, toxumdayam, torpaqdayam, tumdayam. Bahar vaxtı ana çölün havası, hər qadanı başımızdan sobası, Bir saraydı hər qarışqa yuvası, əkindəyəm, səpindəyəm, şundayam. Şair olan neylər evi eşiyi, başı üstə tanrı çəkər keşiyi, mən özüməm məcnunların beşiyi, səhradayam, zərrədəyəm, qumdayam. Yağan yağış günahları yuyurmuş, şükür haqqa tanrı məni duyurmuş, Allah özü bana belə buyurmuş, yanmışdayam, pişmişdayam, xamdayam. Heç olmadı haq yolundan sapdığım, sazdı, sözdü, yoğurduğum, yaptığım, gəl, gəl dedi ulu şeyhim, tapdığım, Yunus kimi bütövdəyam, tamdayam. Oba mənəm, oymaq mənəm, yurt mənəm. Nəsimi tək dönməz mənəm, sərt mənəm. Füzulinin özü boyda dərt mənəm. Bayatdayam, Bağdatdayam, Şamdayam. Sellər kimi ax məndə gör dünyanı. Şimşək kimi çax məndə gör dünyanı, gözün varsa bax məndə gör dünyanı. Cahandayam, Cəmşiddayam, Camdayam. Həm sevincəm, həm toyam, həm qəhər, həm komayam, həm kəndəm, həm şəhər. Günəş özü məndən doğur hər səhər, qəndildəyam, çıraqdayam, Şamdayam. Qafqaz Universitetinin qəndilinə də, çırağına da,
Şamına da, müəllimlərinə də, işıq kimi yağan bu gənclərə də salam olsun. Çox hörmətli mənim qardaşım, dostum, sayın rektorumuz Əhməd bəy, çox sevimli müəllimlər, bugün mən gənclərlə üz-üzə dayandığım üçün bir mətləbə toxunmağı özümə borc bilirəm, çünki sizə lazımdır. Yaradanım yaxşı bilir, yolum kimlərin yoludur. Dünənin söhbəti deyil, lap qədimlərin yoludur. Qulaq haqdan gələn səsdə, könül gündə, min həvəsdə, mənim yolum pərdə üstə, yanan simlərin yoludur. Ruhum yollara bələddir. Yol çaşanlar xəcalətdir. Nuh, İbrahim, Məhəmməddir. Yol adəmlərin yoludur. Yol adəmlərin, ozanların, dədələrin, ağsaqqalların, şəxsiyyətlərin yoludur. Yol dədə Qorqudların yoludur. Hələ ki cavanam budur təsəlli, baxan saçımdakı qaradan bilir. Yol hardan başlanıb özümə bəlli. Yol harda bitəcək, yaradan bilir. Xoşbəxt duadandır ki, yolun harda başlamağınla bir yerdə, yolun harda qurtarmağını da dərk eləyə bilsin. O Allahın onun üçün ayırdığı ömür möhləti birlə yüzün, beşiklə məzarın, bələhlə kəfənin, əvvəllə ahirin, layla ilə yasinin arasındadır. Sən görək Allahın sana ayırdığı ömrü necə yaşaya bilərsən ki, Allah səndən razı olsun, xalqın səndən razı olsun, millətin, dövlətin səndən razı olsun. Dan yerindən əsən mehə bələndim, mehdən gəlim, mehə gedən yoldayam. Dir gəlif duru qalmaq eşkinə, şeyhdən gəlif, şeyhə gedən yoldayam. Bu dünyanın əvvəli qəm, sonu qəm, libası qəm, paltarı qəm, donu qəm, günlərimin beşi sevinç, onu qəm, ahdan gəlif, aha gedən yoldayam. Usurum mənim, yağış mənim, boran mənim, qar mənim, uçurum mənim, keçit mənim, dar mənim, ucuz yerdə nə ölümüm var mənim, baha gəlib, baha gedən yoldayam. Lələ mənəm, kərəm mənəm, kül mənəm, kül içindən baş qaldıran gül mənəm, sevgi adlı şah evində qul mənəm, şahdan gəlib, şaha gedən yoldayam. Bax, o şahdan gəlib, şaha gedən yolların yolcusu olmaq üçün sənin bir hədəfin olmalıdır. İnsanın ürəyi, o ürəyi almağa, o ürəyi fəth eləməyə çalışmalısan. Ürəyi də qılınçla, qalxanla, topla, tüfənglə, nizə ilə, yumruqla, qapazla, şilli ilə almırlar. Ürəyi sevgi ilə alırlar. Ürəyi səmimiyyətlə alırlar. Ürəyi peyğəmbərlik sifətlərinlə alırlar. Və mənim xalqımın gəncliyinə peyğəmbər sifəti, peyğəmbər keyfiyyəti, peyğəmbər xüsusiyyəti arzuluyuram. Qoy keçmişimiz nurlu və işıqlı olduğu kimi, gələcəyimiz də Mövlanalardan, Yunuslardan, Pir Sultan Abdallardan, Koroğlulardan, Dadaloğullardan, Aşıq Veysəllərdən mayalanan müqəddəs bir ruhla əbədiyyətə doğru geçsin və bütün dövrlərdə deyə bilək ki, qalxdı köçə ilə də əfşar elləri, ağır-ağır gedən ellər bizimdir. Ərəb atlar yaxın eylər irağı. Ağır dağdan aşan yollar bizimdir. Belimizdə qılıncımız kirmanı, daşı dələr mizrağımın təmrəni, haqqımızda dövlət vermiş fərmanı. Fərman patşahındır, dağlar bizimdir. Dadal oğlu yarın qovğa qurulur, tütək dinir, davulbazlar vurulur. Neçə qoç yiğitlər yerə sərilir. Ölən ölür, qalan sağlar bizimdir, sağlar da bizimdir, ölənlər də bizimdir deməyə mənəvi haqqımız olmaq üçün torpağın üstündə möhkəm dayanmalıyıq. Zərqan Məhəmməd bəcə sizin 60 il yubileyiniz münasibətlə sizi təbrik edirəm. Sizə belə bir sual vermək istəyirəm. Siz demişdiniz ki, belə bir ikiliyi yazmışdınız. Bir kitab oxuyuram, ucadır hər kitabdan. Allah mənə ayırma bu şirin istirabdan. Ben bilmek istedim ki bu şirin istirab diyen sizi neye nezir tutmuştur? Çok güzel, teşekkür ederim. Bir kitap okuyorum, uzadı her kitaptan, Allah beni ayırma bu şirin istirabdan.
İstirap iki cürdü. Biri var ondan lezzet alırsan, keyif çekirsen, yaşayırsan. Bir de var zulüm çekirsen, zillet çekirsen. Ölürsen, mahvolursan. O şirin istirap. Peygamber aleyhisselamın Hera dağına çıkanda o kayalara sökene sökene çıktığı istiraptı. O şirin istirap insanlar peygamber eliyor. Allah ucalığına, peygamber megamına, melek mertebesine kaldırır. Ona göre ben Kur'an'la bağlı diyorum, bu şirin istirap. Allah her birinize şirin istirap kısmet eylesin. Bir sual vermek istiyorum Zalman. Hele 50-60 yılından kala Büyük Vatan Muharebesi başlayanında sanatörlüğün değerli bilsin, ana toprağı eşitsin, vatan, müsallah eskerim ben de bugünden. Ve ondan tahminen 60-70 yıl sonra Zalman dedi ki koy zehbiye kurban gelin ben esker, taş anam yadlara baş eğmesin, yağış kim yağan odlu güllerler mene değsin, vatanıma değmesin. Siz de bugün bir Azerbaycanlı şair olarak, ümumiyyətlə Azerbaycanlı şairler necə deməli, silahı süngəcək, hansı yolda Azərbaycan müdafiəsində qalmalıdır? Onların vəzifəsi nədir? Onların qabağında durum problemlər nədir? Çox təşəkkür edirəm, gözəl sualdır. Bugün Azərbaycan xalqının, Azərbaycan gəncliyinin, Azərbaycan şairlərinin qarşısında duran məsələ, Türk dünyasının qarşısında Çanaqqala şərəfi nədirsə, elə bir şərəfdir, biz o şərəfi yaratmalıyıq. Qarabağla bağlı Azərbaycanda bir Çanaqqala savaşı olmalıdır. Azərbaycan xalqı, Azərbaycan şairi qarşısına bunu qoymalıdır. Və Atatürk'ün bir fikri var ki, Məhəmməd Akif'in şiirlərinlə şəhidlərin sayı çoxaldı. Və Çanaqqala şəhidlərinin hesabına Türkiyə salamat qaldı. Bugün bizim məqsədimiz sözün böyük mənasında şəhid olmaqdır. Heç birimiz ölmək istəmirik. Amma vətən yolunda, torpaq yolunda şair deməlidir. Qüvvətim zorum torpaq, ocağım qorum torpaq. Səndə bir iz qoymasam, alışsın görüm torpaq. Şair deməlidir, dur ayağa məmləkətim, qalx ayağa millətim. Məşhur hadisədir, xatırladıram. Çanaqqala savaşında Türkiyə məhv olma ərəfəsindədir. Ölüm qalım arasında bir soğan pərdəsi var. Və bu məqamda bir çavuş, bir topu, topun lüləsinə mərmini qoyur, atır, 200 neçə kilo ağırlığında mərmini qoyur, topu atır və bir ingilis gəmisini parça-parça eləyir. Aradan aylar, illər keçir, Türkiyə Cumhuriyyəti yaranır, Atatürk böyük bir məclis keçilir, dünya diplomatlarını dəvət eləyir. Onlara fəxri qonaq kimi həm çavuşu da onların yanına çağırır və bir məqam gələndə deyir, yavrum, çocuğum, əskərim, sən nasıl oldu tək başına 250 kilo ağırlığında mərmini qaldırdın? Dedi, paşam sağ olsun, onu mən qaldırmadım. Haqqın nidası, Türkün sədası, Türk dünyasının taleyi, yerin göğün xeyir duası dedi ki, at əlini mən qaldıracağım. Azərbaycan bu saat həmin çavuşun vəziyyətində olmalıdır. Əlini atmalıdır və onu yerdən qaldırmalıdır. Əlil Rıza bizim böyük şairimiz Zəlimxan Yaqubla yazdığı məqaləsinin bir yerində deyir ki, Zəlimxan Yaqub əbədi Prometeydi, həmişə yanan səməndər quşudur. Və Xəlil Rıza başqa bir şey də deyir Zəlimxanla bağlı. 30 bəndli şeirinin bir bəndində deyir, zaman bu kəsiri bitirməli idi. Vaqifi bu günə gətirməli idi. Sazla şeirimizi öpüşdürməyə bir şair Zəlimxan yetirməli idi. Ona görə Xəlil Rıza Zəlimxana əbədi Prometey deyirdi ki, mən 60 yaşa gəldim, çıxdım, istirahət nədir, dincəlmək nədir, rahat yuxu yatmaq nədir görmədim. Əlimdə qələm, yazdım, yaratdım, yaza-yaza gəzdim, gəzə-gəzə yazdım və mən bildim ki, Allahın mənə verdiyi vergi mənə aid deyil, xalqa millətə aiddir. Əmanətə xəyanət eləmək olmaz. Ona görə də ömrümü Prometey kimi yandırdım, səməndər quşu kimi yandırdım. Allah da mənim yangıma hörmət əlaməti olaraq
60 yaşımın tamamında bana bir peygamber gönderdi ki onun giriş sözünü sizin sualınıza cevap kimi deyirəm. Dünya bana kucak açtı, gel dedi. Ben dünyaya derdi serle gelmişim. Öğrenmişim uduzmağa, udumağa. Atmak için koşa zerle gelmişim. Payız keçif, kış dolanıp, yay düşüp. Kısmetime çeşme düşüp, çay düşüp. Her geceme bir koşmadan pay düşüp. Her günüme bir eserle gelmişim. Pirim de var, ustadım da, lelem de. El yükünü taşımışam şelemde, od getirip elimdeki kalemde, kılıncağız bir keserle gelmişim. Çok halleşip seller men apara, koymamışam ruhu candan kopara, salam verip elimdeki kabara, alnımdaki akan terle gelmişim. Bir ömrüm var, bir meydanım, bir atım, sazdı, sözdü, malım, mülküm, baratım, çıdırlarda menzil kesif kıratım, her yarıştan bir nemerle gelmişim. Harda olsam beni çeken taraf var. O tarafta uzalık var, şeref var. Nişan alıp düz vurduğum hedef var. Silah dolu bir sengerle gelmişim. Gel gel dedi bana eşkin azabı. Ürek çekti menle hakkı hesabı. Halk istedi, Mevlam verdi kitabı. Söz mülküne lal gövherle gelmişim. Özül daşı sağlam olup binamın. Hal hal oldum halısında hanamın. Koy gözleri aydın olsun anamın. Ben gelende şad haberle gelmişim. Şeker şehrim şana şana süzüldü. Tesbih kimi denelendi düzüldü. Sazdan sonra Yunus Emre yazıldı. Söz mülküne lal gövherle gelmişim. Belli tohum, belli sümbül, belli den. Hak gözüdü müşkülleri hak eden. Yük bağladım, maya tuttum elliden. 60'a peygamberle gelmişim, halalınız olsun. Hocam, öncelikle hoş geldiniz. Hocam, sizin için çok güzel, sizin çok güzel şiirlerinizi dinliyoruz ve ilham da alıyoruz. İlham kaynağınız olarak üniversitemiz, yani Kafkas'a ilgili ilhamlarınız geldi mi acaba yani? Üniversitemize ilgili yazdığınız şiirleriniz oldu mu? Teşekkür ederim. Ne kadar sizin üreğinizi okşayan, köllünüzü oynadan, ruhunuzu terpeden, sizi yaracılığa çağıran şehirler var, onların hamısı Kafkas Üniversitesi'ne yazılır. Birinci sualın bir hissəsinə Məmməd Araz'ın şehrindən cevap verirəm. Əvvəla bir gəzişmə eləyim burada. Şair olmaq istəyənlərə sözüm. Klassik ədəbiyyata getmirəm, vaxtınızı çox alaram. Müasir poeziyadan hər şairdən bir bənd deyəcəm şair haqqında fikir verin. Mən indi bildim ki, çox çətin imiş dünyanı düşünən bir şair olmaq. Bəzən öz-özümə düşünürəm mən, ürək boşaldıqsa niyə dolmayır? Yalnız şiir yazmaq gəlir əlimdən, o da ki, hər yerdə, hər vaxt dolmayır. Səməd Vurğun. Hər sənət oğlunu alqışlar deyin, tərif də şairin qanatlarıdır. Şairlər vətənin ən çox hər gün, ən çox da döyülən evlatlarıdır. Məmməd Araz. Bir şehir yazmakla dağdan aranan, bir koşma yazmakla dağdan aranan şairliği olmayır, atsan olmayır. Demir eridenden kaya yaranan şairin zahmeti asan olmayır. Her üreh bu yola getirmeyir, tab. Şairlik ne beylik ne sultanlıktı. Şairlik en büyük eziyet ezap, şairlik en büyük kahramanlıktı. Tofik Bayram. Bir kam almadınız siz ki doyunca, size hoşbaxt deyen tanımır sizi. Heç kəs çəkə bilməz ömrü boyunca sizin bircə gündə çəkdiyinizi. Bəxtiyar Vahabzadə. Bir günün içində şair çəkəni bir yerə yığılıb illər çəkməyib. Füzuli çəkəni, sabir çəkəni dəvələr daşıyıb, fillər çəkməyib. Hüseyin Arif.
Könül kef de çektim, azap da çektim. Çektiğim kefi de azap da çektim. Osman Sarvelli. Söz kalbinde cergelenir, səhv çekir. Bir arıdır, öz bağlını saf çekir. Dərdi alır, gəmi satır, kef çekir. Görün, şairini aləmdə yaşayır, Zəlimxan Yaqub. Bunu yüzlərlə bu misraları artıra bilərəm. Yəni, şair olan adam bilməlidir ki, kef çəkməyə gəlmir. Zülüm çəkməyə gəlir. Əgər o yükü götürə biləcəksənsə, xalqın inamını doğrulda biləcəksənsə, dilin bir söz, ürəyin ayrı söz deyəcəksə, gecə iqtidar, gündüz müxalifət olacaqsənsə, sifətini dəyişəcəksən, cildini dəyişəcəksən, tonunu dəyişəcəksən, gündə bir hava çalacaqsan, vaxtında ged özünə ayrı bir iş tap. Çünki şairlik ürəklə, könüllə, ruhla bağlıdır. Zəlimxan Yaqubun cəmisi 8-cə misralıq bir şeiri var. Füzuli Sabir. Gözəlliyə, gözələ könlünü bağlayanda Füzuli heyrət dedi. Millətinin halına güləndə ağlayanda Sabirim qeyrət dedi. Heyrət ilə qeyrəti yoğurdular, yaptılar. Bu ölümlü dünyada bir ölməzlik tapdılar. Hər bir bu həyatda həyat qədər qalası, Azərbaycan şehrinin bir heyrət qalası, bir qeyrət qalası. Sən poeziya gəlirsənsə, heyrətinlə, sən poeziya gəlirsənsə, heyrətinlə və qeyrətinlə gəlməlisən. Və Məmməd Ərəzə qayıdıram, söz gərək ox keçməz qayadan keçə. Yoxdursa sözün kəsəri yazma. Özün sevməyincə, sevilməyincə, özgədən məhəbbət əsəri yazma. Sevəndə, seviləndə, can deyib can eşləndə, saçından dırnağına qədər, torpağına vurulanda millət nədir, dövlət nədir, sənət nədir, siyasət nədir, ata nədir, ana nədir? Bütün bunları ana öz bətinində körpə gəzdirdiyi kimi ürəyində gəzdirə bilməsən, zəhmət çək, ged özünə ayrı iş tap. Bu yolla gəlmə. Ha, haqqın yolundan, Tanrının yolundan, millətin yolundan gələn şairlərə indidən salamlar olsun. Ağalım ve sizinize geldiniz. Sizlere çok teşekkürümü bildirirəm. Zəlimxan müəllim, Zəlimxan sözünün mənasını şair ve necə izah edirsiniz? Zəlimxan ne demek istedim? Çox sağ ol, mən deyim demək, bu əslində bu mənim adım tərif olun, mənim adım bir adla ona fikir verməyin. Bu Zəlimxan deyil, bu Səlimxandır, Yavuz Sultan Səlim sözündəndir, Səlamət sözündəndir, Səlamət olan Səlimxan. Demək, necə olur? 30-cu illərdə məşhur Çeçen İnquş qəhrəmanı var idi, Zəlimxan. Rusça bu eylə gedirdi, Zəlimxan. Və o dövrdə o kino çox məşhurlaşmışdı. Atam da təzə evlənir, bu kinoya baxıb, deyib ilk evladım oğul olsa adını Zəlimxan qoyacaq. Buyurun. Babalar nəvələri köy çəkiliydi, qabiliyyəti zadə olduğu bir sizə babanız sizi seçim filmlərə bələdə seçmək gəlir. Olub, olub, çox sağ olun. Hörmətli alimimizə minnətdaram, çox gözəl bir sual verdi. Mənim babamın, elə mənim öz gördüyüm vaxtda bir 40 nəvəsi var idi. Özü də 90 yaşa gəldi. Deyirdilər ki, Şamil kişi hansı nəvəni çox istəyirsən, deyirdi Zəlimxanı. Deyirdilər, o şairdir, şöhrətimi də gördü, yəni o vaxtları gördü. Dedi ona görə, dedi yox, 3 şərtə görə onu çox sevirəm. Yəndə doymur, işləyəndə yorulmur, danışanda mızıldamır, ona görə onu çox sevirəm. Deyir ki, yenə hörmətli qardaşımın fikrinə qüvvət deyirəm, qurumuş çay öz keçmişinə minnətdarlıq eləyə bilməz. Əgər ləngərlənə-ləngərlənə, özünü dağa daşa çırpa-çırpa, qayaların ciyərini sökə-sökə, palıdın gökünü tərpədə-tərpədə dağ çay gəlirsə, bil ki, o qar suyu deyil, onun suyu dağın altından gəlir. Amma elə görürsən, bir sıska su gəlir, yayın günü gələndə nəfəsi kəsilir, onun dəxili yoxdur. Gərək şairlik də belədir. Köhdən, torpağın altından, yerin yeddi qatından, mən yerin altdan çıxdım, mən yerin üstdən gəldim, bir üzü göyə bağlı ilahi səsdən gəldim, ruhum halal mayadan, mayam nurdan, ziyadan, dağdan, daşdan, qayadan, dəmirdən, misdən gəldim, haray sazı, ün sazı, ömür sazı, gün sazı,
Sinemde Türk'ün sazı, dilimde dastan geldim. Benim hakkın aşığı, söz hakkın yaraşığı, eşkim Allah ışığı, hak adlı dosttan geldim. Bulutlardan üzüldüm, çiçeklere düzüldüm, Fizuli'den süzüldüm, aktım Yunus'tan geldim. Yola döndüm, keçildim, suya döndüm, içildim, güle döndüm, açıldım, oldum Gülistan geldim. Bugün sizin karşınızda şehir okuyan tekçe Zelimhan değil. Zelimhan'ın dilinle, Zelimhan'ın nefesinle bütün babalar okuyor, bütün neveler okuyor. Şübinin duygu yarpaklarından dedi, şaire ilhamlanmaya gerekti, anası çocuğa daya gerekti. Şairem söylüyor yerinden duran adamın yüzünde haya gerekti, ondan yukarıda daha güzel bir bent var. Dünen bir şairin keçtim yanından, ilde bir söz çıkmaz hasit canından, eşke ihtirası olmayan yeter, çıksın bir defali söz meydanından. Zelmuhan Ali, siz demokratik adamsınız. Son zamanlar bu aşklara kadar koymuşsunuz ki benim şiirim okumuyor. Şimdi bu aşk yazdı neylesin? Bu şiir el havasıdır. Bu şiir ruhamıdır. Bak bu kadarını ne zaman götüreceğiz? Çok sağ olun. Koroğlu'yla bağlı çok şehirlerim var ama bir balacasını da bilirim ki her bir cür emredir bizim ulu dünyada. Kim onu gocaldır, kim hiç düşmür ya da. Her halkın, her milletin kişiye mehabbeti, nakişiye nifreti iliktedir, kandadır. İller ötüp keşse de Koroğlu at belinde Hamza değirmandadır. Kaldı, ben qadağan eləmişəm söhbətini. Bir xəyyamın bir rubayısını hatırlayıram. Mən ne vaxt dedim şarab içməsin Arif? Mən meyxamlara etmişəm haram. Mən gördüm ki, Ariflər, aqillər, alimlər, tələbələr, ziyalılar hamısı Zəlimxanla nəfəs alır, Zəlimxanın şehirlərini oxuyur. Mən bundan gurur hissi duyuram. Amma təəssüflər olsun ki, üzdən İraq televiziya kanallarında, üzdən İraq çıxışlarda başladılar mənim sözlərimlə bəzi adamlar alver eləməyə, o onu təqqir eləyir, bu bunu ağzına gələn danışır. Onda mən dedim ki, mən qadağan eləyirəm, mənlə oxumayın. Orada mənlə oxumayın sözündən əvvəl bir söz işlətmişəm ki, mənlə oxuyun, amma mənlə əvvəl Zəlimxanı yetirən kişilər var, onlardan oxuyun. İltimas eylərəm gedən canlardan dost düşmən içində yar oynamasın. Cavan da oynamaq ona xoş gəlir, bizə əksikliyi var oynamasın. Xudam mərdin işini salma müşkülə. Əhli dili yetirsən əhli dilə, bülbülü gülə yaz gülü bülbülə, qönçənin üstündə xar oynamasın. Ələskərəm gözəllər də əzbərim, dilim qələmimdir sinəm dəftərim, zəhməs dillə çəkən yazıq əllərim, insafdım səndən ar oynamasın. Zalim oğlu bunu oxu da alınan da Zəlimxan oxu da. Ona görə mən deyirəm ki, məndən oxumayın, o mənada demişəm ki, məndən əvvəl mənim dədələrim oxuyun, sonra mən oxuyun. Bir də məni öz səviyyənizə indirməyin. Fikirləşin ki, oxuyanda kimin şehrini oxuyursunuz? Azər buradadır bizim böyük sənətkarımızın, gözəl sənətkar oğludur, xanların oğludaşı xanların. Mənim şehrlərim hər dəfə xanlar oxuyanda ölüb dirilirdim. Deyirdim, deməsin, dəlidir huşsuz görəndə. Yersiz qınamasın baxanlar məni. Qalar mı başımda ağlım kəmalım, azdır mı yandırıb yaxanlar məni? Aşiqin istəyi gözəlin nazı, gətirər hər ömrə baharı yazı. Bilər nə deməkdir aşığın sazı? Duyar selə dönü baxanlar məni, xalları gülləri alıb canımı, yasaz öldürəcək yaxanlar məni. Qoy məni sənət öldürsün, qoy məni sənətkar öldürsün. Düşük, primitiv, bayağı səviyyəsiz adamlar mənim sözümü oxumasın. Mən onlara qadağan eləmişəm, aşıqlara, üstadlara yox. Mənim belə bir sualım olacaq idi ki, siz bir müddət öncə Space televiziyasında Dastanlardan Gəlmiş adlı bir proqram aparırdınız. Və mən fikirləşirəm ki, belə proqramlar sizin timsalınızda bizdə milli özünü deyir ki, milli şuurun formalaşmasında böyük bir rolu vardır. Və bilmək istərdim ki, sizin timsalınızda bu proqramların davamı olacaq mıdır? Teşəkkür edirəm. Mən də teşəkkür edirəm. Gözəl sualdır. Amma rəhmətli Kamil müəllim Əli Qurbanovun Ələsgərlə bağlı bir bəndi var. Deyir, elə qurbarını yar aşan olsun. Rəqibin ürəyi yara şan olsun. Nə deyim, hüsnünə yaraşan olsun, Ələsgər qoydum, elə söz qala. İndi mən dönə-dönə sizdən üzr istəyirəm. Dədə Şəmşir də deyir ki, yaranmış bəşərə söymək ayıbdır. Ellər söyən kəsə söyməsən olmaz.
Adama yaraşmaz özünü övmek. Yer var ki özünü övmesen olmaz. Özünü övme hemenasında yok. Hakikat kimi kabul edeyim. O verilişi ben aparırdım. Sonra yüreğimde problemler yaranandan sonra hekimler qadağan elədi ki, sen çok hayacanlı çıxışlar edirsən, o yüreğin ziyanlıdır. Bir de gördün güpültü ilə getdi. Ona görə qadağan elədi hekimler. Ona görə mən o verilişi aparmadım. Ama çok özür istəyirəm sizden. Yəqin ham mən düz başa düşer. Ver bana bir Zəlimxan. Mən aparım oturdum orada hemen verilişi devam elətdirim. Ağız belə gedir, göz belə gedir, söz belə gedir, əl bu tərəfə gedir. Mədəniyyət yox, şəxsiyyət yox, səviyyə yox, el məsuliyyəti yox. Mən hər dəfə istənilən bir görüşə gedəndə deyirəm. Qoy cavanlar eşitsin, gələcəyiniz var, bilin. Deyirəm Zəlimxan, bu çıxışdan sonra ya səni asacaqlar, ya da sənə heykəl qoyacaqlar. Bu sənin axırıncı çıxışındır. Və o psixologiya ilə millətin qarşısına çıxıram. Ve bir de görürüm ki, millet ayağı üstüne el çalır. Yani məsuliyyət meselesi var. Ona göre onu devam elətdirmek çektim. Ben hardan alım o adamı ki, hem muğamı yaxşı bilsin, hem sazı ki, bir tarafında muğam olsun, bir tarafında saz bunu aparsın. Ama keçi ki var, kasıbın neydi prinsipinden, onu yakin kimse aparar, yarımcı koymaz inşallah. Ben, hürmetli rektorumuz icazı verirse, sualları yekunlaştıraq, ben bir şehirle sözümü tamamlayıram. Ve bu şehri de ona göre okuyorum ki çok ciddi bir içtimai siyasi yükü mənası var bu şehrin. Bilirsiniz, mən balalarım, xalqımızın baş ucalığı, dil uzunluğu, şərəfimiz, gururumuz, adı Atatürk ilə qoşa çəkilən ulu öndərimiz Heydər Əliyevin tərcümə halını yedin, yaxşı öyrənin. Görün o adam ne kadar büyük cismani ve menevi sağlamlıqla, dəhşətli dərəcədə çalışmaqla, özünə əzab verməklə haralara gəlib çıxıb. Gözünüzün qabağında kimlər ki hakimiyyətdə anekdot danışdı, təpi vurdular dalından düz getdi. Gərək həyatla, cəmiyyətlə, dövlətlə, dövlətçiliklə zarafat eləməyəsən. 2-3 adam öz arasında zarafat eləyə bilər. Ama söhbət millətdən, dövlətdən gedirsə, ciddi olmalısan. Söhbət sənin taleyindən gedirsə, mən qarşıma məqsəd qoymuşam, getməliyəm, o dağı aşmalıyam deyirsənsə, ona səfərbərlik üçün bütün məhrumiyyətləri gözün qabağına almalısan. Mən bir ulu öndərimizin həm də ad günü məqamlarıdır. Sayın rektorum, bir məqamı xatırladıram. Bir gün bizim hörmətli generallarımızdan biri bana zəng elədi, dedi ki, sən Milli Təhlükəsizlik Nazirliyinin 80 ilində çıxış eləyəcəksin. Türkçə nə deyirlər OKKB-yə? MİT. MİT'in 80 ilində sən çıxış eləyəcəksin. Dedim, la ilahe illallah. Bu MİT hara, şair hara, mən nə çıxış eləyəcəksin? Sonra açdı bunu bana. Tədbirdən sonra açdı. Ulu öndər çağırır general, deyir ki, görüm kimler çıxış eləyəcək. Bir-bir baxır, baxır. Deyir ki, onda o zaman Namiq Həsənov idi. Deyir, Namiq müəllim, bu KKB deyilən təşkilat şairlərin anasını mələr qoyub. Hamısını güllələdib. Hamısını qanına qaltan eləyib, Sibirlərdə çürüdüb. Və sonra bu təşkilata mən gəlmişəm. Mən də bu şairləri ölümün ağzından almışam. Yazıçıları, ziyalıları, neçə adamları ölümdən xilas eləmişəm. Burada niyə bir şair adı yoxdur? Bir də gördüm, deyir, yazdı Zəlimxan Yaqub. Bir də bana zəng oldu. O 7 oğlu istərəmdə bir yer var. Deyir, bala, proletarları nədir? Deyir, proletar sən. Deyir, məndən proletar olar. Deyir, bana, mən general deyiləm, hərbi adı, mən nətər? Da dedim, məlum oldu, məsələ çıxış eləməliyəm. Mən hərdən başlamalıyam, öz-özümə sual cavab, birdən Səməd Durğun köməyimə çatdı. 10 addım kənarda yatmır təkə, gəzinir oylağa baş çəkə-çəkə. Gələn qaraltıdır, yoxsa təhlükə, bir özünə baxır, bir ona ceyran, nə gözəl yaraşır muğana ceyran. İlə çıxışı belə başladım ki, cənab prezident, min illər boyu, tarixlər boyu, nəinki insanlar, hətta heyvanlar da öz təhlükəsizliyi haqqında fikirləşir. Yoxsa Səməd Durğun deməz ki, gələn qaraltıdır, yoxsa təhlükə bir özünə. Oradan başladım. Lap axırda
bir şiirle tamamladım fikrimi. Zarafat eleme kurbanın oğlum. Bu dünya zarafat meydanı değil. Karışka yerişti, rahat yerişti. Bu meydan köhlen at meydanı değil. Oynadım çok şey umar. Oynama. Etse de ruhunu kumar. Oynama. Sen bu kumarbazla kumar oynama. Zarafat gelmesin sana bu dünya. Çok yerde kabrini kazan olacak. Başın kaynamaktan kazan olacak. Sanma yaşamağın asan olacak. Zarafat gelmesin sana bu dünya. Gıybetin kuyusu hilenin toru. Sana diri diri gösterer yoru. Başın var başsızdan başını koru. Zarafat gelmesin sana bu dünya. Yoksulluk yoksulun bağrına oktu. Mezesi tokların mədəsi toktu. Fil var karışkaca hürmeti yoktu. Zarafat gelmesin sana bu dünya. Hele neçe defa toyun olacak. Çok yerde məkirli oyun olacak. Şir pelenk çevirlik koyun olacak. Zarafat gelmesin sana bu dünya. Ağlasan gözünü yaş aparacak. Hırmandan dənini quş aparacak. Dünyadan elini boş aparacak. Zarafat gelmesin sana bu dünya. Şeytan dura dura şerlenir deve. Qatır quyruğunda hərlenir deve. Hirsinle yıxılar tirlenir deve. Zarafat gelmesin sana bu dünya. Muğamı ağlamak, valı ağlamak. Valın da kırılmış halı ağlamak. Fışkırık çalmağın dalı ağlamak. Zarafat gelmesin sana bu dünya. Yasın yedisi var, üçü kırkı var. Qəbir yerinin de hakkı, nırkı var. Zalim oğlu, ölümden sonra da hala korku var. Zarafat gelmesin sana bu dünya. Zalim xan, həsrətin yedi qat olar. Hayatın qan dolu bir hayat olar. Zarafat eləsən şahın mat olar. Zarafat gelmesin sana bu dünya. Mənim evlatlarım, mənim gəncliyim. İstəyirsiniz ki, Türk Turan dünyasının karşısında üzü ağ olasınız. Ulu babalarımızın hayata keçirebilmediği büyük arzuları hayata keçirəsiniz. Aranızda dost arası, oğul arası, kız arası, saz arası, söz arası ne kadar zarafatlar eləsəniz de hayatla zarafat eləməyin. Ciddi olun elmə karşı. Ciddi olun taleyinizə karşı. Ciddi olun geleceğinizə karşı. Çünkü hayat amansızdır. Kim zayıflayır onun üstündən çığınıyıb geçir. Gerek eləyəsən ki həmişə ayaq üstə dura biləsən. Ben sözümü ulu öndərimizdən müşahidə elədiyim bir mənzərə ilə tamamlayıram. Mən Heydər Əliyevdən çox şey öyrənmişəm. Təkcə mənəvi mənada yox, həm də cismani mənada. Mən cərrahiyyə stolundan yarım günüydü qalmışdım. Cəmaət narahatdır, bütün dünyanın hər yerinə zənglər gəlir. Dedim, televiziya çağırın gəlsin, yoxsa bu cəmaət sakitləşməyəcək. Mən orada elə bir çıxış elədim. Bəzilər dedi, yəqin bu bizi doluyub, bunun cərrahiyyəsi zədi yoxdur, yalandan yıxılıb oraya. Niyə? Çünki Heydər Əliyev sarayında yıxıldı. Amma yıxılandan sonra qalxdı. Bir də yıxıldı, bir də qalxdı. Və onunla Azərbaycan xalqına demək istədi ki, ey mənim millətim, yıxılmaq qorxulu deyil. Yıxılandan sonra yerdən qalxmamaq qorxuludur. Mən ona görə iki dəfə ağrılı canımla ayağa durdum, yerdən qalxdım ki, sabah ola bilər, haradasa büdürüyərsiniz, harada yıxılarsınız. Onunla narahat olmayın. Yenidən qalxın ayağa, şax durun, şux yerin. Bax, mən... Mən ulu öndərimiz Atatürk'ün, ulu öndərimiz Heydər Əliyevin, Türk dünyasının, Azərbaycanın qarşısında baş əyirəm ki, onun ulu öndərləri var, onun gözəl elmi var, onun gözəl söz sahibi olan şairləri var. Biz dünyadan gedər olduq, qalanlara salam olsun. Bizim üçün xeyir dua, qılanlara salam olsun.
Bir daha mənim üçün çox böyük şərəf olan Qafqaz Universitetində bu keçirilən görüşdə çox hörmətli sayın rektorumuz Əhməd bəy olmaqla bütün müəllimlərimizə, Niftal müəllim, bütün ziyalılarımıza, aydınlarımıza, bütün tələbələrimizə xoşbəxtlik, can sağlığı, yaradıcılıq eşqi, yaxşı mənada, böyük mənada dünyanı qucaqlamaq ehtirası arzu edirəm. Sevin, sevilin, yaşayın, yaradın, can deyin, can eşidin, ucalın, qocalın. Hadi başlayın, çırpı nerede? Bax bu yerdə deyirlər ki, demirlər ki, kefin klarinetdir mi? Deyirlər ki, kefin sazdır mı? Bax saz budur. We'll be right back.
60 illiğinin anısına bizim Kafkas Üniversitesi'nden bir hatıra. Şimdi Çağ Üretim yılı, Çağ Üretim şirketi bundan 2 yıl önce 15'ini kutlamıştı. Onunla ilgili bir kitap. Tabii iki büyüğümüz Atatürk ve Haydar Aliyev cenaplarını biz burada da şimdi, bu da kalemimizden. Kalemelerimiz yapıyor. Geçen 5 yıl önceki albümünü yani resimlerini şimdi kendilerine takdim ediyoruz. Çok teşekkür ederim. 11 Haşim var. 5 yıldan sonra bana sattın ama bugünkü dersken sabah bana sattın.